Hər vaxtınız xeyir olsun. Bakın İstibi Nefrində günün əsas xəbərləri. Sabahdan fevralın 9-da təyin edilmiş növbədən kənar parlament seçkiləri ilə əlaqədar olaraq dairə seçki komissiyaları tərəfindən seçiciyə qeydiyyatdan çıxma, səsvermə vəsiqəsinin verilməsinə 2019-cu il dekabrın 26-sına başlanılacaq və 2020-ci ilin yanvarın 15-nə qədər davam edəcək. Kəmaləddin Heydərovun şirkəti külli miqdarda cərimələndi. Baku Posta istinad edərək Baku News TV xəbər verir ki, Yasamal rayon məhkəməsi Maliyyə Bazarlarda Nəzarət Palatasının yazdığı protokola əsasən şirkəti 896.628 ABŞ dolları məbləğində cərimələnib. Avropada işə düzəltmək adı ilə vətəndaşların 50 min manat pulunu mənimsəyən şəxs tutulub. İrandan Azərbaycana daxili orqanlarında narkotik keçirən qadın saxlanılıb. İlhamə Kərimova narkotik vəsaitini bir müddət əvvəl İrandan Azərbaycana bədəninin daxilində və yola gətirdiyini etiraf edib. Bugünlük